İzmir'e farklı kültürü sanatları altında düşerim. Belki de tamaşaçıların nezərini cəlb edir ki, bəzi iştirakçıların musiqisində sözlər də olur və onu da belirtmək istərdim ki, qaydalara əsasən hər gimnastik yalnız iki alətlərlə musiqisində sözlər ola bilər. Hərəkətlərdə 18.8 fal toplanmışdı. Bu gimnaz həm yerlisi Aleksandrova Saldadova ilə eyni nəticə göstərmişdi. Topla isə 17.1 falla 4-cü pillələrdə, topla 2-də isə 2-ci qərarla